Qarabağ bölgəsində keçirilən lokal xarakterli antiterror tədbirlərinə cəlb olunan silahlı qüvvələrimizin hərbi qulluqçularının mənəvi-psixoloji vəziyyəti yüksək səviyyədədir. Azərbaycan ordusu erməni təxribatının qarşısını qətiyyətlə alır. Antiterror əməliyyatına başlayan Azərbaycan ordusunun bütün növ təminatı da yüksək səviyyədədir. Bu fikirlər bugün brifinqdə səsləndirilib, süjeti izləyək. Son bir neçə ayda Qarabağ bölgəsində vəziyyəti gərginləşdirən Ermənistan tərəfi ötən gecə işğaldan azad olunan ərazilərdə növbəti dəfə mina terroru həyata keçirdi. Mülki şəxslər də olmaqla terror qurbanı olan 4 polis həyatını itirdi. Bundan sonra Azərbaycan ordusu Qarabağda yenidən antiterror əməliyyatına başladı. Xankəndi şəhər arasında yerləşən Tor Zenit raket kompleksi məhv edildi. Səhər saatlarından ordumuz Ermənistan silahlı qüvvələrinin birləşmələrinin ön xətt və dərinlikdə olan mövqeləri, uzun müddətli atəş nöqtələri, eləcə də döyüş vasitələri, hərbi təyinatlı obyektləri, yüksək dəqiqli silahların tətbiqi ilə sıradan çıxarır. Bu kimi faktlar Ermənistanın Azərbaycana qarşı apardığı məqsəd yönlü və planlı terror siyasətinin davam etdiyini göstəricidir. Bundan başqa bugün saat 11:45 radələrində Azərbaycan ordusunun Ağdam rayonu istiqamətində yerləşən mövqelərinin atəşə mina atan və müxtəlif çaplı atıcı silahlardan atəşə tutulması nəticəsində 2 hərbi qulluqçumuz yaralanmışdır. Ermənistan silahlı birləşmələri tərəfindən növbəti mina terroru ilə bağlı cinayət işi başlanılıb. Xüsusi olaraq bildirmək istəyirəm ki, mülki əhali və infrastruktur obyektlərə hədəf alınmır. Yalnız legitim hərbi hədəflər sıradan çıxarılır. Keçirilən tədbirlər barədə Rusiya Sülhməramlı Kontingentin komandanlığı və Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin rəhbərliyi mütəmadi olaraq məlumatlandırılır. Bölmələrimiz tərəfindən qeyd olunan bütün istiqamətlərdə cavab tədbirləri görülür. Ermənistan Silahlı Qüvvələrinin birləşmələrinin Xocalı rayonu və Qırmızı Bazar istiqamətindəki döyüş mövqeləri, uzun müddətli atəş nöqtələri, döyüş vasitələri və hərbi təyinatlı obyektləri ordumuzun arsenalında olan yüksək dəqiqli silahların tədbiqi ilə dəqiq atəşlə məhv edilir. Azərbaycan tərəfi bölgədə lokal xarakterli antiterror tədbirlərinə konstitusiya quruluşunun bərpa edilməsi məqsədi ilə başladı. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin mütəşəkkil dəstə tərəfindən ümumi təhlükəli üsulla təkrar zərər çəkmiş şəxsin xidməti vəzifəsini yerinə yetirməsi ilə əlaqədar milli ədavət və düşmənçilik niyyəti ilə 2 və daha çox şəxsi terrorçuluqla əlaqədar öldürmə, eyni zamanda 228.3 mütəşəkkil dəstə tərəfindən təkrar qanunsuz olaraq qurulu silah, onun komplekt hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, saxlama, daşıma və gəzdirmə və digər maddələrlə cinayət işi başlanmışdır. Ermənilər tərəfindən törədilən mina terroru ilə bağlı başladılan cinayət işinin istintaqı Respublika Baş Prokurorluğu, Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizliyi Xidmətinin Peşəkar Əməliyyat Qrupu tərəfindən istintaq davam etdirilir. Azərbaycan Respublikasının bütün ərazisində Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin şəxsi yüzləndirilmiş işi üzrə fəaliyyət göstərir ki, Azərbaycan cəmiyyətində mümkün təxribat, mümkün təhlük hər hansı hüquq-vəzir hallarla bağlı qəti tədbirlərin görülməsi ilə bağlı Azərbaycan polisinə, Azərbaycan Daxili İşlər Nazirliyinin şəxsiyyətinə göstərişlər verilmişdir. Hazırda dövlət sərhədində bütün istiqamətlər üzrə əməliyyat şəraiti Azərbaycan Dövlət Sərhəd Xidmətinin bölmələrinin nəzarətindədir. Baş verə biləcək təxribat əməlləri ilə əlaqədar Dövlət Sərhəd Xidməti tərəfindən dərhal adekvat və sərt cavab tədbirləri görüləcəkdir. Qeyd edək ki, hazırda Qarabağda antiterror əməliyyatları davam edir. Rəşad Vəkiloğlu, Bəkir Həşimov, Space Xəbər.